Ana adımı yazdırıb döyüşlərə gedəcəm. İgidliyimlə bir ömür fəxr edəcəksiniz deyərək Vətən müharibəsinə yollandı. Döyüş meydanında qəhrəmanlıqla yağdı düşmən üzərinə irəliləyən Emil Şıxalizadə anasına verdiyi sözü həyata keçirdi. Örnek həyat hekayəsi yaşadı. Şəhidimiz ölümündən sonra Vətən uğrunda medal ilə təltif olunub. Ruhun şad olsun Vətən oğlu. dəfə evlərində qonaq olub həyat hekayəsini vərəqlədiyimiz igidin adı Emil idi. O Emil ki, nə mermidən, nə döyüşdən, nə ölümdən qorxdu. Yağı düşmən üzərinə məğrur-məğrur addımladı. Gələcək nəsillər müharibəsiz sabahlara oyansın deyə öz canını vətənə bağışladı. Anasına verdiyi sözü gerçəkləşdirdi. Bir ananın oğlu olmaqdan çıxıb bütün xalqın qəhrəman övladına çevrildi. Emil şəhid olandan sonra bacı uşağı dünyaya gəldi. Biz Emilin adını vermək istəyirdidik də. Qohumların yoxluğuna girib həmin gecə anaya deyinki, mənim adımı uşağa qoymasın. Çünki mənim həyat belə yarımçıq gedib. Buna görə istəmirəm uşağın adını Elinər qoysın. Biz də ondan sonra həmin uşağın adını Elinər qoyduq. 2017-2019-cu illərdə əskəri xidmətini layiqincə yerinə yetirən Emil Şıxalizadə könüllü yollanmışdı haqq savaşına. Füzuli, Cəbrayıl, Qubadlı istiqamətində gedən döyüşlərdə qanı, canı bahasına düşmənin nəfəsini kəsdilər. Özünə isə həyatına çor snayper gülləsi son qoydu. Mən öz oğlumdan fəxr etmişəm. Hələ də fəxr edirəm. O mənim olur, həm manım dostumub, həm qardaşımub, Fərhad Ayağamub. Oktyobrun 18-i idi. Bizə danış telefonla çağıladı. Mən özüm də məarif əskeri olmuşam. Dedi: "Ata, bu u2 məarifəki deyr. Bizim məarifə qalaba məarifəsi olacaq." Özünə ev tikdirmişdi. Cəfpədən qayıtdıqdan sonra toy edəcəkdi. Amma qismətinə ən uca zirvə yazıldı. Bəyli otağı şəhidlik otağı oldu. Yeganə qardaşı üçün toy xonçasını bəzəməyin xəyallarını quran şəhid bacısı isə qardaşının bəxş elədiyi fəxrət hissi ilə təsəlli tapır. Biz bir bacı, bir qardaş idi. O mənim həm bacı, həm qardaş, arxamdayıq idi. Mən ona çox fəxr eləyirəm. Dilə şəhid də ölmür. Mən inanmıram qardaşımın ölməyinə. İmish Xalizadə sinəsini düşmən gülləsinə sipər edərək adını şəhid adı ilə qoşa yazdırdı vətəndaşına. Ucaldığın zirvən şəhadatın mübarək. Şəhid Şıxalizadə. Aynur Etbar qızı Zaur İsmailov, A TV xəbər.